Sağlamlığına dəyər verən insanlar xoş gördük sizi. Eyni məkanda, eyni vaxtda, yenə də sağlamlıq saatında xoş gördük sizləri. Yəqin ki, ekran qarşısında əyləşmişsiniz ki, bugünkü mövzumuz nə olacaq və nədən danışacağıq. Bunu birazdan biləcəksiniz, amma təbii ki, həmişə olduğu kimi həkim qonağımız var. Qonağımızı tanıdıqdan sonra studiyada söhbətimiz davam edəcək. İnvaziv damar cərrahı Eldar Bağırov. 2003-2010-cu illərdə Ege Universitetinin ürək damar cərrahiyyəsi kafedrasında uzmanlıq təhsil alıb. Osman Qazi Universitetinin xəstəxanasında təcrübə keçib. Türkiyədə, İsveçədə və digər ölkələrdə ürək cərrahiyyəsi, venoz patologiya, endovaskulyar cərrahiyyə üzrə kongreslərdə iştirak edib. 18 il Türkiyədə ürək damar cərrahı kimi çalışıb. Son 5 ildə invaziv prosedurlarla məşğuldur. Hazırda Bakıda özəl klinikalardan birində fəaliyyət göstərir. Eldar Həkim, xoş gəlmişsiniz. Artıq ikinci dəfədir studiyamızdasınız. Bəli. Sizi görməyə şadıq. Mən də çox şadım. Və inanıram ki, çox sağ olun. Mən inanıram ki, bugün də çox maraqlı və insanları düşündürən mövzu ətrafında söhbət eləyəcəyik. Düzdür? Bugün danışacağımız mövzular çox maraqlıdır və insanları düşündürən birbaşa suallar bizə ünvanlanır və ən çox maraqlanmaq istədikləri, bilmək istədikləri hansı deyək ki, sahədirsə, hansı xəstəlikdirsə, o barədə istəyirik ki, daha çox geniş danışaq. Düzdür? Ötən dəfəki verilişimizdə bir deyək ki, qısa müxtəlif mövzulardan xəbər verdik, amma hal-hazırda istəyərdim periferik damarlarda alternativ invaziv prosedurlardan danışaq. Yəni bu nə deməkdir? Adətən biz belə deyirik xəstəliklərin adını, amma tamaşaçılar özləri başa düşdüyü tərzdə eşitməyi sevirlər və onda xəstəliyi daha yaxşı anlayırlar və vaxtında müraciət elədikdə də təbii ki, xəstəlikdən azad olma şansları daha yüksək olur, düzdür? Bəli. Buyurun. Deyəsən çox danışdım. Yox, yox. Ətraflı danışdınız. Əvvəla təşəkkür edirəm Təkər dəvət etdiyiniz üçün. Xoşdur, çox xoş oldu Təkər sizlə görüşmək. Bütün nətələr ekibimizlə. Açdığımız mövzu bəli, o dünya miqyasında Azərbaycanda da aktualdır. Niyə deyəcəksiniz? Çünki diabet xəstələrində çox sıx görünür. Bəli. Və siqaret çəkənlərdə daha çox görürük bu qrupda. Və üzr istəyirəm, onsuz da belə insanları məcazi mənada bölsək, iki qrupa bölünür. Bəli. Şəkərdən əziyyət çəkənlər böyük bir qrup və siqaret çəkənlər böyük qrup. Deyək ki, xanımlar biraz şanslıdırlar ki, siqaret bizim ölkədə çox da mental dəyərlər var ki, siqaret çəkirlər, amma diabetdən əziyyət çəkirlər. Bəli, bəli. Kişilərin də əksəriyyəti əlbəttə ki, həm diabet üstə gəldə, siqaret bu lap bizi pis vəziyyətə qoyur. Bəli, bu yəni bugünkü mövzu bu xəstəlikləri, bu iki böyük qrup vacib olan, çünki bizim periferik damar xəstəliklərinin arteriyalara aid olan bu belə bu xəstə qruplar 60-70% təşkil edir. Yəni mütləq anamnezində ya siqaret, ya da şəkər və ya hər ikisi çıxır. Alternativ invaziv bugün danışacağınız mövzu sizin də bildiyiniz kimi periferik damar, yəni ürəyin xaricində olan damarlarda, xüsusilə qarın və bacaq nahiyəsindəki ən çox tutulma bu damarlarda görünür. Bəli. İnvaziv prosedur olanda ən çox klassik, artıq yayınqınlaşmış, çoğu insanların da eşitdiyi, gördüyü və çoxu həkimlərin də Azərbaycan Respublikası üçün deyirəm, tədbiq elədiyi iki dənə əsas böyük prosedur, balonoplasti, yəni balon damarı, balon vasitəsilə genişlətməsi və sonrasında stent. Bəli, stent. Amma mən burada sizin sayənizdə daha alternativ bir üsulu tədbiq edəcəm və stent və balona görə daha üstünü effektivdir. Çünki burada xəstənin öz damarını açmış oluruq. Yəni fərqi balondan və stentdən nədir? Balonda damarın içində mövcud olan o tıxacı sadəcə biz balon vasitəsilə damar divarlarını genişlətmiş oluruq. Amma təəssüf olsun ki, o tıxacın özü damar divarına yapışmış vəziyyətdə qalır. Sadəcə oradakı məsafəsi genişliyi açmış olur. Bəli, deyək ki, o üzr istəyirəm. O əgər bir boru düşünək, onun içərisi kirəclə doludur. Bəli, bəli, və onun içərisində biz nəsə yerləşdirib onu dartırıq və o genişlənir. Bəli, kirəci ortadan qaldırırıq. Yəni ana səbəbini biz ortadan yox edirik. Və ya stent deyək qoy. Stenti qoyduqdan sonra məsələn təbii ki, bunun alternativ metodu nə olur? Məsələn balonla genişlətdikdən sonra oradakı olan tıxacların İkinci alternativ olur stent. Stentdə isə ən böyük negatif olan məqamı odur ki, stent bir bədəndə xarici bir cisimdir. Bəli, yad bir cisimdir. Və bədən bunu daimi bunu belə itdirməyə çalışır, reaksiya verməyə çalışır. Xüsusilə dediyim kimi siqaret, təbii ki, siqaret çəkən insanlar qəfildən bir gündə siqaret atmazlar. Bu mümkün deyil psixoloji. Amma məcburdular, yəni bunu həkimlər olaraq məsləhət görür. Onu təəssüf olsun ki, populyasiya olaraq çətin izah edirsən. Yəni o vərdişlər, alışqanlıqlar çox çətin olur sözsüz atmaq.
Ve stentdeki en büyük problem onu yaşırıq. Üste gel, hastaların bir de sigaret probleminden ziyade dermanlarını vaxtı vaxtında veya lazımlı olan dozalarında içmediği için stentin içinde yakın müddette, yani hasta var idi bir ay içinde belə o stentin içinde tromb inkişaf edirdi. Ve tekrar bu dön baştan her şeyin tekrar prosedür olmalıdır. Ama alternatif dediğim üçüncü ve benim düşünceme göre ki bu artık Türkiye'de işlediğimiz, yani illerce bunu gördüğümüz tercihe göre en yaygın olan teknikaya geliyor. Yani buradaki sizin damarınızın özünüzün, o bayağı siz dediğimiz kirecin, tıxacın, pasın damarın özünün içinde temizleyip ve onu tamamen aspirasyon yoluyla bayra dışarı yani atmaqdır. Bu artık çok sizin damarınızın öz diametre, yani damarın öz açıqlığını sağlamış oluruq. Bəli. Deyək ki, əvvəl hansı diametrede idisə, onun bəli diametrini azaldan səbəblər var idi. Bəli, orada bəli, ortadan qaldırmış onu olur. Ortadan qaldırır. Biz bilirik ki, stent bugün çox yayılıb və istənilən insan, bəlkə də şəkər xəstəliyi və yaxud da ürək xəstəliyindən əziyyət çəkən əksər insanlarda bugün stent var. Bəli. Amma o effektini görən də var, effektivliyini görən də var. Çünki dediyimiz məqamlara diqqət edilmədikdə o stentin oraya yerləşdirilməsi heç bir məna kəsb eləmir. Çünki əgər biz tutaq ki, yağlı yeyiriksə, siqaret çəkiriksə, sonra bəli üstəlik şəkər xəstəliyimiz varsa, o yəni stentin üzərinə yenə də yığılacaq bəli və onun bayaq söylədiyimiz kimi orqanizmin o stentə adaptasiya müddəti. Bəli. Yəni onu qəbul eləyəcəkmi, eləməyəcəkmi? Sonra təbii ki, o orada bütünləşir damarla. Yəqin ki, onun üzərinə o orqanizmin öz hüceyrələri bağlayır və sonra da onun ora yenə də tromplaşma yarana bilər, yəni eyni şeylər təkrarlana bilər. Amma bu üsul daha, deyək ki, ondan təkmil üsuldur. Hə? Və yəqin ki, onun da ayrı-ayrı öz prosedurları var. Bəli, bəli, onu izah edəcəm. Birincisi bir də stent məqamında demək istədim. Tərsi olur ki, bizim artıq belə populyasiyada, məsələn, stentin dünya miqasında çox qatı bir indikasiyası var. Yəni bu şəraitlərdə stent taxa bilərsən. Amma tərs olsun ki, mən bunu məsələn bir neçə ay içində burada gördüm. İnsanlarımızın belə stentdə belə bir qeyri-adi belə bir eşqi var, belə bir sevdası var. Bu artıq təbii ki, buradakı belə məsələdə bir növ bu invaziv prosedur məşğul olan kardiyoloqların və radioloqlarda olan bir dan olan davranışlardan da, yani insanların artık psixologiyasında sen stent koyma, yani təsir edin, insan xəstə gəlir, izah edirəm ki, bəs belə belə. Avtomatik sual verdi, sual deyir ki, bəs doktor stent koymayacak. Sonra izah edirəm ki, baxın, stentin bu intikasiyası var. Onunla əlaqədar olaraq ədəbiyyat göstərirəm, yani intikasiyasını göstərirəm və deyirəm çünki ki, çünki o təbliğ olunu büzür istəyirəm, çox təbliğ bəli olunu və həyat qurtaran bir şey kimi baxırlar. Ona artıq bir qurtarıcı şey gibi. Həm də o qədər keçmişdə biz eşitmişik ki, açıq ürək əməliyyatları, insanlar bir növ ondan qurtuluş yolu kimi stendi görürlər. Amma başa düşmürlər ki, bəzi hallarda stendin özü də heç məsləhət görülmür, mütləq şəkildə açıq ürək əməliyyatı lazımdır. Bəli. Ona görə yəni ona çox maraq var, yəni sevgi var. Yəni məntiqən fikirləşin, damarın içinə yad bir cisim qoymaq mı daha məntiq olur, yoxsa sizin öz damarınızı o kireçdən, tıxaçdan təmizləmək? Əlbə. Yəni bunun üçün həkim və tibbi olmağı belə lazımdır ki, məntiqən bəli, ən bəli sağlam nətədir? Təbiətdən, Allah tərəfdən verilən ən qəşəng sağ. Ona görə o damarın biz ən təbii halına sağlam yola gətirsək ən yaxşı nəticə verir. Uzun müddətli. Çünki sizin öz damarınızı o tıxaçı təmizlikdən sonra artıq orada nə trombdur, nə də şey olma ihtimalı stentlə müqayisələrdə qat-qat aşağı olur. Amma insanlarımıza təəssüf olsun ki, populyasiyamızda belə bir stentdə sevdə var. Burada yenə də xəbər edirəm, qətiyyən o stentdə aldanmayın. Çünki izah edirəm, deyirəm ki, baxın, stentdən daha üst qədəmə olan aterektomiya prosedur, bu robotik aterektomiya prosedurası var. O sizin damarınızı təmizləyir. Ona əlaqədar videosunu göstərirəm. Elədim xəstələrin, Türkiyədə tətbiq edib burada elədim xəstələrin görüntülərini göstərirəm. Amma yenə də bu stendə təsir, yəni ona görə insanımıza xahiş edirəm, stendə qətiyyən stendə belə sizə buraxın, həkim özü qərar versin. Sözsüz. Sizə stent mi uyğun olur, balon mu yoxsa bu aterektomiya? Hə, bu aterektomiyanı bir də bu şey nəzərdə tuturum ki, təbii ki bu özü bir təhlükəli proses. Bunun bu aterektomi təbliğ eləmək üçün məlum bir təcrübə lazım. Yəni belə deyim, yəni mən bu invaziv proseduralara başladığımda ancaq bir il sonra məlum bir təcrübə səviyyəsinə gəldikdən sonra bir il sonra başladı. Və burada bunu da demək istəyirəm. Bu proseduranı sadəcə və sadəcə məsələn Türkiyə üçün danışıram. O qədər xüsusi bir prosesdir ki, məsələn Türkiyədə bunu Səhiyyə Nazirliyi sadəcə ürək damar cərrahlarına icazə verib. Bunu məsələn radioloqlara və kardioloqlara İcaz bəzi məsələn bizim oradakı kolleqalarla mübahisə edirdim ki, baxın, siz o aterektomi prosedur əsnasında əgər təcrübəsizlik varsa damara zədələmə ehtimalı var. Çünki orada damarın içində bir aparat yerləşdirsin. O aparat dəqiqədə 4000 devir dönmə bir xüsusiyyətinə malikdir. Və orada olan demək o kirəşlənmə deyə məcazdır. Bəli, yəni o böyük sürətlə aparatı ki, o aparat parçalayır. Və siz
bir məqamın içində, məsələn, damarın deyək ki, bir məqamında daha çox fazla vaxt itirib orada tutarsınızsa və ya damar divarına daha çox onu təmas etdirsə, o damara zədələmə ehtimalı ona görə orada zərgər dəqiqliyi istəyir demək. Bəli, bəli, çox zərgər dəqiqliyi. Ona görə bunu Türkiyədəki boşu-boşuna Səhiyyə Nazirliyi ancaq və ancaq ürək damar cərrahı eləyə bilər, ixtiyarını buna vermir. Yəni bunlar da oturub fikirləşiblər, çünki çox xüsusi bir pasiyentdir. Niyə deyəcəksiniz? Çünki o damara deyək ki, zədələndik. Kardioloq və ya radioloqlar bunu zədələdiyində damara heç bir prosedur eləmir. Çünki cərrah deyil. Amma deyək ki, ürək damar cərrahında elə bir proses neqativ yaşananda biz çünki cərrahı, yəni o damara bizim tərəfimizə istənməyən bir zərər gəlsə belə müdaxilə eləmə şansımız var. O bizim əlimizdədir. Yəni onun nə tərdələr o aslajnenasının komplikasiyasını yenə bizim öhdəlizdə olacaq. Amma radioloq və kardioloqlar buna hökm deyirlər bu mövzulara. Bəli, bəli. Ona görə də hakim olduğu işdə insan işləyəndə daha yaxşı olur. Bəli, bəli. Əlbəttə ki, mütəxəssis seçimi bugün önəmlidir. Və dedinizsə ki, siz böyük bir maraq görürsünüz stendə qarşı. Sizin boynunuza böyük bir yük düşür ki, yeni üsulu da siz sevdirəsiniz insanlara. Bəli, bəli, inşallah. Və ümumiyyətlə insanlar dərk elədikcə, başa düşdükcə, düzdür, indi biz yenə deyirəm, onu həyatı qurtaran bir deyək ki, növ kimi görürdü və hal-hazırda insanların beyninə yerisək ki, bundan da üstünü var, tip artıq bizə daha müasir üsullar təklif eləyir və o zaman yəqin ki, insanlar da bu tipin bu deyək növündən artıq yararlanmağa başlayacaqlar və saydığımız neqativ hallar var ki, onlar bu üsulda yoxdur. Bəlkə gələcəkdə elə üsul çıxacaq ki, biz deyəcəyik ki, bu üsulda artıq geridə qaldı. Bəli. Çünki tip dayanmır, inkişaf eləyir və yeni metodlar, üsullar çıxır ki, insanlar çalışırlar aslında ki, bu üsul, daha az zərərlə. Ürək damarlarında 70-ci illərdə lazer atrektomidir. Yəni lazer metodu ilə o damarın oradakı kireciləri. Amma bu sonra özünü tətbiq eləmə tutulmadı. Böyük ehtimalı ürək damarlarına belə bir zərər verdiyi üçün ürək damarlarının, çünki diametri ayaq damarlarının təbii müqayisəli və təbii ki 70-ci illərin texnologiyası, artıq 2000-ci illərin texnologiyası, təbii ki arada 40 il, 50 il fərq var. Tibb yerində durmur, təkmilləşir. Ona görə bu tamamilə təcrübəli olan bir əldə tamamilə ən güvənli, ən yaxşı nəticə verən bir metoddur ki, bunu böyük bir qürurla deyim ki, Azərbaycanda bir ilk dəfə bu proseduranı işlədən artıq işlədildi, iki xəstəmizə də elədim. Çox da yaxşı nəticə aldıq. Ona görə yəni insanlarımıza təbii ki bunu eşitdirmək, necə artıq stendə bir sevdə var. Stendə müqayisə olar. Təbii ki mən bunu klassik invaziv proseduralardan, balon və stendə nətər deyirlər belə ləkə atmağını demirəm ki, təbii ki uyğun olan xəstələrə stent və balon tətbiq edəcək. Amma atrektomiyada hər zaman bizdə bir, məsələn, tutaq ki, xəstəyə stent qoymaq əgər böyük risk daşıyırsa və biz bilirik ki, bu insan dərmanını vaxt-vaxt içməyəcək və ya vərdişlərindən ziyan çəkməyəcək. Ona görə ən yaxşı buradakı seçənək metod atrektomi qalır. Çünki öz damarını kireçlərdən, tıxaçlardan təmizləyib insana sağlam öz damarını təhvil vermiş olur. Və insan o vərdişlərə davam etsə belə damar tutulma ehtimalı çox-çox qat-qat aşağı olur stentlə müqayisə eləndə. İndi o videoda, yayınladığımız videoda orada məsələn nəqli olan xəstənin damarın tamamilə tutulduğu və orada atrektomiya həm animasiya şəklində, həm video şəklində damar prosedur əvvəli tamamilə 100% tutulan damar. Və necə yəni, açılır biz onu görürük. Tamamilə yəni qətiyyən heç 100% tutul olan damarın, tamamilə total tutulma olan damarın atrektomiya sayəsində damarın tamamilə 100%-ə qədər tamamilə damarın kanalı açılmış olur, bəli. Çox gözəldir. Məncə stentlə 100% tutulan damarı açmaq qeyri-mümkündür, hə? Açılsa belə dediyim kimi stentin açıla bilirsiniz. Stent stent də uzundur, amma stent olan insan daimi bunu biləcək ki, bu artıq mənim bədəmdə yad bir cisim var. Daimi mən bunu göz bəbəyim kimi qorumam. Amma göz bəbəyim kimi qorumaya insan nə qədər mükəlləf olur olmaz, o artıq bir sözdür. Həkim, atrektomiya əməliyyatında deyək ki, o bir əməliyyatla dedik ki, fərqləri nələrdir. Amma bunun da olmazı varmı ki, yəni elə insanlar var ki, onu da icra eləmək mümkün deyil, artıq açıq əməliyyat eləmək məcburiyyətindəyik. Təbii ki, bu lazer mümkündür. Bu robotik atrektomiya üsulu tamamilə invaziv. Necə məsələn balon və stent taxarkən sadəcə bir iynə deliyindən girib də prosedurları görürsək, onu da bunun da heç ayaqdan mı girilir? Yəni qasıqdan qasıqdan girilir. Yəni məsələn daha çox qasıqla ayaq pəncə arasındakı məsafədə edilir. Yəni bunu həm diz üstü damarlara tətbiq edə bilərik, həm də diz altı. Diz altında daha incəlik. Çünki diz altı damarı diz üstü damarına müqayisə eləndə hardasa 2.5 dəfə, 3 dəfə çapı kiçilir və orada daha spesifik iş olur. Onun üçün xüsusi diametrdə olan atrektomiya aparatı var. Orada iş daha da həssaslaşır. Baxın, daha da zərgəliyin ən üst artıq səviyyəsinə gəlmiş olur. Çünki artıq oradakı damarı zədələmə ehtimalı çox yüksək. Bu tamamilə invaziv, lokal anesteziya ilə ağrısız, sızısız
yarım saatlik bir prosedurdur. Necə ki stent yani taxılır insana koyulur. Heç bir fərqi yoxdur. Yani açıq ameliyyatdır. Təbii ki bunların hamısının heç birini tətbiq eləmək ən son ancaq əlimizdeki seçenek cerrahi kalır. Elbette. O her zaman nətər bizim bir köşede, yani nətər bir variant olarak kalır. En son variant artık bəli, odur. Yani atraktomiyanı deyə ki faydası, ama belə bir şey var ki atraktomiyanın faydası olamaz çünkü o damarın içinden tel geçtiyse o telin üstüne videoda da göreceksiniz telin üstüne o atraktomi aparatı. Atraktomi aparatı özü bir ince nazik bir aparatı. Onun ucunda elə bilin ki o diş həkimlərinin bor maşınka denen şeyler. Xırda xırda mikser kimi deyək mikser kimi çok küçük yani dırnaq kadar 8-9 dənə belə bıçaq kimi uçları, bıçaq ucudur. Və orada onun bayırda bir aparatı var. O aparatın 1000-dən 8000 devir, yani oradaki damarın tıxacına göre onu artık nə dedi, həkim özü belə, eləyən həkim özü hiss edir ki, mən orada devir 2000 mi eləyəcəm, bəzilər deyir ki, neçə min də devir hiss etsin. Deyirəm ki, baxın bu sir deyil, ama orada damarın, o damarın içindeki tıxacı hiss etmək lazım. Bəli. Orada bir rəqəm vermək düz deyil, ama diapazon olarak bu. Təbii ki, yani, indi o texnik, o da bizim işimizin bir nətərdən məqam olan sil məqamları. Püf nöqtəsidir. Püf nöqtəsidir. O püf nöqtəsini açıqlamaq olmaz. Ama ümumiyyətlə 1000-8000 devir arasında bu xarici aparatı var. Aparatla biz tamamen steril şərtlərdə damarın içindeki tıxacı hissəyilə o aparatın dönmə sürətini 1000 eləyə 3000 devir seçmə imkanı var. O çok bir. Ona göre onu boş boşta robotik bir aparat demirler. Həkim yani, yəqin ki orada bu damarın tutulma faizi de önemlidir. 100% mi tutulub, 70% mi tutulub, yoxsa yenicə başlayıb mı? Məsələn, damarda tutulma yenicə başlayır. Təbii ki yeni başlayanda yəqin ki bir o qədər simptomlar, əlamətlər insanda müşahidə olunmur. Amma profilaktika nəticəsində məlum olub ki insanda yeni tutulur. Bəli. Həmin insana da bu əməliyyatı icra eləmək mümkündür mü? Yoxsa tam tutulmalıdır və ya da neçə faizdən yox, sonra onun fərqi yoxdur. Yəni belə deyim, ümumiyyətlə tutulan damarları invaziv prosedur və ya cərrahi edəsəniz, yəni indikasiya olaraq çıxıram tibbi kitablara görə 50% və üstündə isə bu istər boyun damarı olsun, istər ürək damarı olsun, ümumiyyətlə qanunən, yəni teori olan şey 50% və üstündə tutulma olan damara istər boyun arteriyası olsun, ürək arteriyası olsun və ya bud arteriyası olsun bacaqdakı 50% və üstündəki damara prosedur eləmək lazımdır. İnvaziv elədiniz, cərrahi elədiniz, amma eləmək lazımdır. Yəni xəstənin medikal artıq müalicədən çıxmalıdır. İnvaziv prosedur və ya cərrahi eləməli. Mütləq ona xəstə nətərdir, o müdahalə olmalıdır. Sözsüz. Yəni ondan aşağı faizlərdə yəqin ki dərman müalicəsi ilə dərmandan 6 aydan bir yoxlama edirik. Bəli, 6 aydan bir də yoxlanılır ki görək orada vəziyyət necədir. Artış var mı yoxsa yoxdur? Bəli. Artım olsa yəqin ki yenə də əməliyyata gərək var. Yəni insanlar əməliyyat olmalıdır. Buna lüzum görürlər. Və bu əməliyyatdan sonra insanlar özlərini necə ki stentdə hiss eləyirdilər, onda da elə rahat hiss eləyə bilirlər. Heç bir yəni qadağalar yox mu əməliyyatdan sonra? Yox. Yəni ki bunu eləmək olmaz. Və siz dediniz ki pis vərdişləri olan insanlar, məsələn var ki siqaret çəkirlər, onlar onu tərk edə bilmirlər. Və ya diabeti ömürlük bir xəstəyə diabet, yəni, geçmir. Deyək ki insan tutaq ki siqareti bir növ ata bildi, iradəli insandır, amma şəkərli diabet xəstəliyini atmaq olmur. Çünki bu xəstəlik insanın ömrü boyu insanla yaşayır. Və yağlı yeməkdən də vərdişini bırak azad olamır. Yəni bu şəkərli xəstəliyi ata bilmədiyindən bu insanlar bu əməliyyata daha can atmalıdırlar məncə, daha çox sevməlidirlər, düzdür? İndi əməliyyat, demək əməliyyat deyincə insan, bu tamamen invaziv prosedurdur. Əməliyyat deyil, əslində əməliyyat deyil, bu, yəni çünki əməliyyat adı çox ağırdır. Yəni. Əməliyyat adı ağırdır, bəli, yəni insanlar burada qətiyyən səhv başa düşməsinlər. İnvaziv bir prosedur, necə prosedur, adi bir anjiografiya kimi heç bir fərqi yoxdur. Sadəcə o telin üstündən balon yerinə o atraktomi, yəni eyni xüsusda xəstəni boyuyuruq, eyni şəkildə iynə deyiş, yəni lokal anesteziyanın heç bir ağrı hiss etmədən, narkoz almadan. Bəli, narkoz yəni bunun almır, adı yatmır. Cərrahi deyəndə biraz insanlar təbii ki daha qətiyyən insanlarımızı demək istəyirəm ki buradan sizin vasitəsilə ki qətiyyən qorxmasa. Bu ancaq necə klassik bildikləri anjiografiya varsa eyni şəkildə bu bir anjiografiya fikrini fikirləşsin. Yəni orada damarın içində artıq mən damarmış, balonmuş şişirdim və ya atraktom elədim. Xəstə onu onsuz da hiss eləmir. Sözsüz. Yəni, bu xəstə üçün heç bir şey değişmir. Yəni elə bilin ki anjo gələr kimi gəlir yatar masada. Prosedura başlayırıq. Artıq və o da balon mu stent qoyulur məsələn damara, eyni şey, fərqi yoxdur. Sadəcə stent yerinə atraktomi işlətmiş olur. Yəni eyni başqa əməliyyat prosedurdur, bəli. Və bu prosedurdan sonra da yəqin ki artıq o pis vərdişləri atmaq da qırağa, qidalanmaya da xüsusi bəli, bəli. Diqqət eləmək lazımdır. Bəli, bəli. Çünki yağlı qidalar da bilirik ki damarın tutulmasına səbəb olan bəzi bəli kalorili qidaları artıq qəbul eləmək olmaz. Yəqin ki insan bu gündəlik qida rasionuna və yaxud da hərəkətliyin az olması da bizdə bu problemi bəli. Yarada bilər. Hərəkətsizlikdir, medikal dərmanların demək təsiri. Bu proseduranda olsa, yəni birinci bu xəstəliklərə təkan açan insanın deyir, yaşam tarzı, bəli. Qidalanmasıdır, sonra vərdişləridir.
sonra kronik hastalıkları da. Ama bunlar hamısı oldu öyle. Bu prosedür hani eledik, elemedik halde böyle hasta gerek yaşam tarzını değişsin. Değişmezse bütün hastalıklar, yani ona balon deyildi, stent koyuldu, daha yakın müddetti. Ateroktomiya sadece bu verdişler olduğu müddetçe böyle o damarın tekrar tutulmasını müddetini uzatır. Mesela tutaq ki stentte, mesela deyirəm ki, bir ile tutulacaksa ateroktomiya sonrası bir neçə il sonra tutulur. Ama bu mənalı deyir ki, xəstə yenə də verdişlerini devam eləsin, mesela hərəkətsiz qalsın, yenə də özünə diqqət et. Çünki özünə diqqət etdiyi müddetçe öz kreditini uzatmış olur, belə deyim yani. Öz hayatını, öz hayatını daha da məqamını uzatmış olur. Yani burada itirən sadece ve sadece hasta olur. Sözsüz belədir. Yani insanlara bəzən başa salırsan ki, bunlar olmaz olmaz, ama insanlar onu sağalandan sonra, əvvəl düşünürlər ki, doğrudan da bunları atmaq lazımdır. Çünki onlar sağlamlıqlarının təhdid edən məqamların arasında, o pikətdə bunu qəbul edirlər ve bir müddət atırlar. Ama o ki, rahatlığa qovuşlar, artık o proseduru keçdilər, görürlər ki, ağrısı yox, acısı yox, artık gündəlik həyata qovuşub istədiyi kimi yaşaya bilir. Artıq və salam. Ondan sonra rahatlaşırlar. Arxayınlıq yaranır və başlayırlar əvvəlki vərdişlərə qayıtmağa. Və təbii ki, insanları maraqlandıran belə bir sual var. Məni də maraqlandırır ki, bu əməliyyatı neçə dəfə icra eləmək mümkündür? Çünki insan da elədi, deyək ki, diqqət eləmədi və yaxud da diqqət elədi, hansısa yanaşı olaraq xroniki xəstəliklərdən nələrsə ona mane oldu ki, yenidən orada kirəcləşmə dediyimiz və yaxud da tutulma dediyimiz hallar baş verdi. Onda o əməliyyatı, yəni o damarın zədələnməməsi üçün neçə dəfə eləmək mümkündür? Yəni o damarın istər-istəməz orada deyək damarın iç divarına zərər versək hesablasa belə. Yəni təbii ki 3 aydan yaxın bir müddətdə eyni sahədə o prosedür eləmək məsələn, çünki o damarın endotelinin özünə sağlama müddəti var. O təxminən bir 3 ay müddət alır təxminən. Özünü bərpa edir. Amma təbii ki 3 ayda o damarı təkrar tutma ehtimalı yoxdur məncə. Milyonda bir ehtimaldır. Tutulursa da demək ki xəstədə bir artıq genetik bilinməyən bir problem var ki, bəxtsizlikdir. Yəni amma insan özünə diqqət, ən ağır xəstə belə həkimin dediklərinə diqqət edərsə inanın ki illərcə gedir. Yəni məsəl stentdir və belə düşünün. Məsəl stent taxıldı insana diqqət eləmədi, stentləri tutur. Daha məsələn bir il qabaq bir xəstə gəldi. Ayağına başqa bir mərkəzdə 2 dənə stent taxılıb, o stentlər diqqət eləmək üçün tutuldu. Ve stent tutulmanla yanaşan stenti açdıqdan sonra baxdım ki öz damarında, natif damarında, anadan gəlmə damarında da tutulma. Əlavə məcbur olub təkrarına məsələn aterektomi elədik ve öz damarını açdıq. Ama kəşf bunda stent olmasa, tamamilə aterektomi olsaydı bu stent tutulmazdı. Yani vətən insanlar var, xəstələr var. Bir ayın içinde böyle stent tutulabilir, insanlar var, illərcə gedir bu. Biraz xəstənin fiziologiyasına bağlıdır və özünə diqqət eləməsinə. Ama yenə də daima o təbii ki fikirlə yaşayırlar ki, bəs tutulur mu, tutulmaz. Ama aterektomiyada en azından bu ehtimallar olmur. Çünki damarını kirecdən olabildiği kadar təmizlənir. Yani 50%-dən 100% arasında, 60% belə, 60-dan 100% arasında o kirəci təmizlənmiş olur. Ki özü böyük bir artıq 60% olsa belə, o böyük bir rezultat almış olur. Sözsüz nəticə almış olur. Bir də həkim, bəzən insanlara elə gəlir ki, stent qoyulan damardan sonra stenti çıxarmaq mümkündür. Bəzən bəlkə də sizə də müraciət edirlər ki, stent qoyulub, həkim onu çıxarın, siz özünüz bildiyiniz əməliyyatı icra edin. Yəqin ki, belə hallar olur, hə? Olur, amma onu insanlar təbii bilmə, bədənin hansı üzünə İstər boyun damarı, istər ürək damarı, istər ayaq damarı, stent. Çünki stentin xüsusiyyəti odur ki, stent artıq insanın ömür boyu qalır. Yəni stent çıxılacaq bir vəziyyətdə olsa, o stent orada damar divarında qoyulmazdı. O stentin xüsusi, yəni artıq onu fabrikası artıq hissas edirlər ki, onun xüsusi bir ayaqları var. O damar divarlarına yapışır. Və üzərinə örtür bizim o damarımızın da olan hüceyrələr. Yox, üstünü içdən örtmüş olur. İçdən belə genişləmiş olur və stentin təbii ki, məsələn, stent bir seçeneği eləyərkən də xəstənin damarını diyemedi. Buradaki yani demek istedim ki damarın çapı ne kadardısa stendi de ona uygun seçin. Yani ona göre bu stentlerin her bir ölçüsü var. O ne demekti? Birebir damar çapına en uygun olan stendi takar ki yerinden oynamasın. Çünkü siz uygunsuz bir ölçüde stent takarsınız, o stent yerinden oynar. Bizim burada məqsəd stent artık ömür boyu qalsın. Ona göre insanlar deyəndə, yani o stenti oradan çıxarmaq üçün məsələyim, o damarı yırtmaq lazımdır. Bunun başqa ya da oradan kəsməlisən ki, o stent yani onunla beraber çıxsın. Onun hiçbir imkanı yok. Hatta ürək əməliyyatı olan bir insanlarda belə daha da məsələn, trajik bir şey deyim. Ürək damarına stent takıldı ve stent tutuldu. Xəstə açıq ürək əməliyyatına gedir. Ve təsirin o stent olan bölgeye açıp dikiş belə koymuruq. Məcbur qalırıq ki stent bitiş olan nöqtəsində ancaq ve ancaq öz dəmərinə bypass eləyir. Yani o stent bir de o məqamdan əlimizi qolumuzu bağlır. Hə, bu müsbət cəhətləri olduğu qədər özünə göre mənfi cəhətləri var. Ama aterektomi en azından bu nə tədələr, negatif o cəhətlərdən
Qurtulmuş olur, yəni azad olmuş olur en azından öyle şeylerden. Atrektomiya əməliyyatı nə qədər müddət ərzində icra olunur? Bu da fərdidir, yoxsa yəni təxmin elə stent qoyma qədər 15 dəqiqəli bir müddətdir. Eyni stent kimidir, sadəcə dediğim kimi, oradakı müddət, məsələn stent elədir ki, stent böyük tək damarın ölçüsünə görə ölçüsünü alırsan, 2 dəqiqə, 3 dəqiqə içində stentlərin iki növü var. Məsələn, özü şişən stent, self-expandable, bir də balon expandable. İçində yəni bir də balon sonradan olmuş olur, amma bəli, sonradan balon, içində balon olmuş olur. Onlar daha spesifik bir stentdir. Stentin, məsələn, deyək ki, 10 santimlik bir segment tutulur. Stentin onun ölçüsünə görə yerləşdirmiş olur tək səfər. Amma atrektomiyada o tıxacı, təbii ki, yavaş-yavaş, yəni dediyimiz o zərgər bir incəliyində olan işi təmizləmiş. Təbii ki, məsələn, tutaq ki, 10 santimlik bir tıxacı, 20 santimlik bir tıxac təmizləmək arasında vaxt olur. Çünki o tıxacı yavaş-yavaş, onu bir sürətlə tədqiq edilməsi. Biz bayaq dedik ki, işin o tüklədiməsin, püf nöqtəsi ondadır ki, onu çox incə işləmək lazım ki, damar zədələnməsin. Yəni onu bir dəfəli stent kimi açanmısın, orada təbii ki, vaxt biraz daha gedir. Yəni stentdə bu təhlükə olmadığından, stendi qoyan zaman açırsan stendi, həmən açılır o deyil. Amma bunda belə şey yoxdur. Və təbii ki, insanlar bunu da dərk eləməlidir ki, effektivliyi olduğuna görə, bir müddətin 10 dəqiqə artıq olsun, amma daha effektli bir vasitədən istifadə eləmiş olsan, sağlamlığa da daha yaxşı qovuşmuş olursan. Və buna görə də məncə düzgün üsulu seçmək və hansı tibdə son tədbiq olunursa, insanlar ona doğru daha çox qaçmazlar, mən deyə düşünürəm. Amma sadəcə inansınlar bu metoda, bəli, inanmaq, çünki əsas belə biraz qorxurla, məsələn, bir əvvəlki biz mövzumuzda izah eləyəndə onu çox hələ çətinlikdə izah edirlər, yəni tromb nədə qarışdırırlar varikozla, halbuki oradakı ən negatif məqam xüsus nə olur? Vena trombları elə bilin ki, bir gizli lan kimidir. O sizi özünü xəstəlik, məsələn, arteriyada indiki danışdığımız mövzu kritik bir şəkildə olur. Xəstə o dəqiqə həkimə qaçır. Amma vena tromblarında kəskin bir şəkildə olmadığı üçün insanlar artıq ona belə o qədər əhəmiyyət vermirlər. Deyirlər ki, əşi geçər, əşi geçər. Halbuki 6 aydan sonra belə insanı qəfildən həyatdan qopardır. Ona görə böyük, magistral, yəni xüsusilə burada demək istədim, qarın və bacaq magistral venaların tromları həyatı təhlükəsidir. Qəfildən axciyərə və beynə ata bilər. Arteriya özünə görə təhlükəsi təbii ki daşıyır. Bəli. Həkim, bəs bu əməliyyat zamanı o trombun atma ehtimalı varmı? Venada mı? Bəli, bəli. Yox, o ki, məsələn, o biz orada icra eləyirik həmin proseduru və oradan bəli ata bilər mi tromb? Bu venadakı tromb da bunun dünyada bir neçə dənə fərqli-fərqli sistemləri var. Amma mənim tətbiq etdiyim sistem 4 mərhələli bir sistemdir və sizin toxunduğunuz məqam ən vacib bir xüsusdur. Niyə? Çünki təbii ki, oradakı trombu, trombun belə bir venadakı trombun pis bir xüsusiyyəti var. Tromb oradan qopub axciyərin beynə atarsa qəfildən həyatdır. Və bunun qabağını kəsmək üçün, qarşı almaq üçün ilk mərhələ, bu dörtlü dedim mərhələnin ilk mərhələsi başlamadan əvvəl qarın nahiyəzindəki venanın içinə zontik, vena kava filtre deyirik. O sizin filtre qoymuş oluruq. Bu geçici bir filtre. 2 günü 48 saata qədər qalır və ondan sonra siz gönül rahatlıqla ayağındakı və qarın nahiyəsindəki venadakı magistral venalar, böyük venaların trombunu təmizləməyi gönül rahatlıqla edə bilirsiniz. Çünki deyək ki, orada təmizləmə prosedurunda tromb qopdu. Yuxarı filtre onu qoymur. Filtre onu qoyur. Amma başqa bu dünyada olan başqa siz, məsələn, anjujet sistemi var, ekosistem var. Burada bu o qoruma yoxdur, təəssüf olsun ki. Yəni ona görə də bu şeylər nəzərə alınır əvvəlcədən və hər bir əməliyyat zamanı yəqin ki o dediyimiz filtrlər qoyulur. Bəli, müvəqqətidir bu filtrlər. Bəli, bir gün, iki gün sonra filtri geri çəkmiş olur. Bir də həkim deyəsən daimi filtrlər də var, hə? Onlar artıq yəqin ki stentdə qoyulur, yoxsa bunda da qoyulur? Daimi filtrlər onu yəni invaziv radio o daha çətin bir proses, daha texnolojik olaraq çətin və özünə görə yan təsirləri daha çox olur və belə bir şey var ki, o məsələn keçən dəfə bir xəstə gəldi 36 yaşında, bunu bir il qabaq qalıcı bir filtr qoydular. 6 aydan sonra filtri çəkdi, filtr çəkir-çəkməz yenə tromb atdı. Yəni bir işi görəndə axıra qədər görmür. Yəni əgər imkan varsa artıq trombu təmizləmək, yəni o xəstəliyin, hər bir xəstəliyin, istər bu dəri xəstəliyi olsun və ya damar xəstəliyi olsun, o xəstəliyin səbəbini biz ortadan qaldırırsaq, ən yaxşı nəticə o verir, amma biz simptomları sadəcə müalicə edəcəksək, o artıq tam təkmilləşdirilmiş bir müalicə olmur. Yəni bu trombların təmizləmək, əgər məqamı varsa, fürsəti varsa, niyə biz trombu təmizləmək, yox filtr qoyaq, o da bir yad bir cisimdir. Trombu oradan təmizlə, artıdan bir səbəbi qaldır, amma burada insanlar demək istəyirəm ki, insanlar diqqət eləmirlər. Ən yaxşı nəticə ilk 15 gündə verər. Bir sonraki geçen müddət artıq o trombun təmizləmə ehtimalını da azaltmış olur. Ona görə insanlara xahiş edirəm ki,
Simptom olan kimi tez gəlin ki, ən yaxşı nəticə həkim də sizə verə bilsin. Elə yeri gəlmişkən simptomları bir sayaq yenə də. Bəzi insanlar onsuz da dəfələrlə deyirib bilirlər, amma bilməkdə yarar var, çünki simptomu bilən zaman insan həkimə müraciət edir, düzdür? Kəskin vena tromları, yəni bu qarın və bu nahiyəsində magistral, böyük ana damar venaların, venalar, arteriyadan bəhs eləmirəm. Kəskin trombozu qəfildən başdan ayaqda şişlik. Bunun yanında olan ağrılıq, istilik, yəni iki ayaq arasında müalicələndə əlini qoyanda baxır ki, istilik var, qızarıqlıq olur. Amma ən böyük simptom ayaq şişir və sərt bir şəkildə şişir. Yəni bir var ki, xroniki şişir. Məsələn, böyrək və ürək xəstəliklərində bəli, hər iki ayaq şişir onda. Bəli, o atok, orada atok olur, amma burada atok olmaz. Burdan qəfildən normal bir insan ayaq birdən qəfildən şişir. Elə bilin ki, balon şişirmiş qol və siz o ayağı toxunuzda baxırsınız ki, bir ayaqda, yəni hansındadırsa o. Yəni iki ayaq şişmə məcburiyyətində deyil. Və ən böyük fərqi nə olur? Məsələn, xronik bir şişmədə barmağı ayaq üstünə bastığında onun izi qalır. Burada artıq iz də qalmır. Burada o qədər sərtlik olur ki, çünki qəfildən bir tutulma olur. Belə deyək, daş kimi olur ayağa. Daş kimi olur. Ağrı olur, qızarıqlıq olur, qızdırması olur, üstünə temperatur olur. Ona görə elə mərhələdə dərhal həkim yanına gəlmə. Yəni və o qədər bir səbəblərdən olur ki, məsələn, soruşla səbəblər. Yəni mənim bir xəstəm var Türkiyədə. Kanadadan təyyarəyə uçarkən Ankara təyyarədə bir tromb atdı. Yəni bu təyyarə səyahətdə belə ola bilər. Yəni uzun bir səyahət edərsiniz. Yəni hər an insanı yaxalaya bilər. Hər şeydə ayaqda durmaqda və ya məsələn isti bir yerin yanlış və ya başqa bir şey deyim, isti bir suya, yəni məsələn deyim isti su ya da müalicə bir məqsəd isti bir suya girərsiniz. Doğru bildiyimiz yanlışlar da var həkim. Bəzən ayaqları ağrıyır və o şeyi şişliyi hiss eləyirlər. Onun üzərinə məsələn spirtli məhlullar qoyurlar və yaxud da isti vannalardan istifadə edirlər ki, o ağrını azalsın. O biraz da onların deyək ki, ölümünə səbəb olacaq məqamlara qədər gətirib çıxara bilər, hə? Bunlar təhlükəli məqamın olur. O spirt də yəni və ya başqa bir alternativ müalicələr necələrdə bunlar o simptomları maskeləyir. Bəli. Amma xəstə üçün aldatıcı olur. Xəstə elə bilir ki, yaxşılaşdı. Halbuki bəli, o tromblar orada maskalanmış olur və o tromblar bir ay sonra, 6 ay sonra insanı həyatdan, qəfildən həyatdan qopardır. Sözsüz. Ona görə insanlar aldanmasınlar sakitləşməyə. Ən yaxşı mümkün gedəcəklər, yarım saatini xərcib xəstəyə bir doplerografiya çəkəcəklər. Sözsüz. Orada damarın diaqnozu qoyulacaq və ona görə artıq bu dediyim invaziv proseduraya başlanacaq, uyğun gəlirsə təbii ki. Bəli, bəzən doğrudan da eşidirik ki, insan həyatda yəni gəzirdi, deyirdi, gülürdü, heç nə yoxdur, birdən-birə qəfildən həyatını dəyişdi. Təəssüf olsun ki, belədir. Yəni insanlar bəzən o xırda məqamlara fikir vermirlər. Araşdıranda, soruşanda deyirsən ki, heç nə yox idi. Bir son vaxtlar deyirdi ki, ayağım ağrıyır, biraz şişdi, sonra nəsə oldu, ondan rəhmətə getdi. Demək ki, burada incə məqamlar var ki, onlara diqqət eləməliyik. Bəli. Ən azından hər yerdə tapılan rəngli Doppler müayinələri bu gün regionlarda da hər yerdə var. Və təbii ki, artıq icbari tibbi sığortadan sonra insanlar bayaq deyirdi, maddi olaraq biz elə insanlar var gedə bilmirlər. Artıq bu da mümkündür ki, onlar bu istifadə eləyərək özlərinə bir müayinə eləməlidirlər. Və bu xəstəliyin qarşısını almaq üçün yeganə üsul budur. Və profilaktik olaraq hər bir insan, əgər deyək ki, çox ayaq üstü dayanandısa və yaxud da çox oturaq iş görürsə, dediyimiz kimi pis alışqanlıqları, siqaret kimi, nə bilim sonra yağlı qidalar, şəkər xəstəliyi varsa, profilaktik olaraq yəqin ki, daim nəzarətdə olmalıdırlar və bəli, özlərinə qarşı daha həssas olmalıdırlar ki, bir müayinə olunsunlar mütəmadi olaraq. Ola bilsin ki, hansısa xəstəliyin başlanğıcında onu bilib, heç əməliyyata ehtiyac olmadan, bu dediyimiz prosedura ehtiyac olmadan konservativ dərman müalicəsi ilə belə onu aradan qaldırmaq bəli, şansımız ola bilər. Ona görə də bunlardan yayınmaq olmaz. Diabetik və vaskulit xəstəliklər zamanı yeni metodlar təbii ki, icra edirsiniz və insanların qulağına yeni-yeni çatan kök hüceyrə tətbiqi. Və bu prosedur əslində çox danışılır, amma ən düzgünü hansıdır? Harada istifadə olunmalıdır, necə istifadə olunmalıdır? Çünki bugün mən görürəm ki, efirlərdə də, orada burada da kök hüceyrə, yəni başdan ayağa qədər bütün xəstəliklərə tədbiq olunur. İndi biz danışacağıq öz sahəmizə uyğun bəli, istifadəsindən. Düzdür. Necə istifadə olunur və harada istifadə olunur? Bu kök hüceyrə texnologiyası bunu Türkiyədə təxminən 4 il qabaq genetik bölümlə bərabər, yəni oradakı bir həkimlə tətbiq elədiyimiz, ortaq bir qərar verib, yəni çalışmalar nəticəsində xəstələrdə başlayıb tətbiq elədiyimiz bir metoddur. Təbii ki, indiki siz bayaq televiz artıq bu kök hücrənin biraz o qədər lazımlı və lazımsız yerə biraz reklam olub ki, artıq deyir, adı biraz çıxmış kimi olur. Amma çünki hər şey tətbiq edilir və buradakı xəstələrin, insanların nə tədirlər
fikirlərini qarışdıran məqam olur ki, kök hücre olmayan bir texnologiya, məsələn PRP texnologiyası belə, yəni bu qanın trombosit suspensiyasını belə o dizləri elədiyi şeyə belə kök hücre deyilir. Əslində o kök hücre sayılmaz. Və deyil də kök hücre. Qanı məsələn alırlar, bəli, öz qanımızı trombosit suspensiya plazmasına ayırırlar və sonra dizə tətbiq edirlər. Kimi tətbiq edirlər. Qətiyyən kök hücre deyil. Bəlkə burdakı indi kolleqalar qızara bilər, amma bu qızacaq bir nöqtə deyil. Həqiqət budur. Yəqin ki onlar da çox yaxşı bilirlər ki bu kök hücre deyil. Yəni və hər yerə tətbiq eləmək, yəni mənim uyguladığım metod hər şeydən ən böyük fərqi olaraq sümük iliyindən tətbiq edilir. Sümük iliyindəki bir dəfə başda bunu demək istəyirəm ki, bunu xəstələrimizdə və həkim kolleqaların ki, sümük ilindən alınan kök hücrənin xalis kitləsi yağ göbəyinə, məsələn, Azərbaycanda reklam edilmiş çox olan, yağ göbəyinə müqayisə eləyəndə kök hücrənin konsentrasiyası hardasa 3 dəfə çoxdur. Yəni, ən zəngin ilikdədir və iliyin, bəli, sümük ilindəndir. Və mənim tətbiq elədiyim damar vaskulitdir, diabetik pəncə xəstəliklərində tətbiq elədiyim kök hücrə müalicəsi sümük iliyindən alır. O sümük iliyində özünə görə, məsələn, deyəlik, qol və ya döş qəfəsini və ya məsələn bu tərəf sümük alanlarına görə belə konsentrasiyadır. Onun xüsusi. Hətta onun da fərqi var ki, hardan alırsan. Bəli, bəli. Ona görə xəstənin müayinə etdikdən sonra özüm mən son qərar verirəm ki, ən çox konsentrasiya olan yerdə. Məsələn, səndən qoldan alaq, səndən ayaqdan. Bəli, ən çox alan olan məqamdan alırıq, yerdən konsentrasiyası olan kitlədən alırıq. Və ən böyük müsbət cəhət odur ki, xəstə yarım saatlıq bir proseduradır, lokal anesteziyadır, yəni xəstənin gözün qabağında, yəni laboratoriya ehtiyac lazım olmayış, onun xüsusi bir filtrasiya metodundan, kök hücrədən filtrasiya aldıqdan sonra xəstənin damar transplantasiyasını, yəni damar xəritəsini çıxarmış olur və damarın damar transplantasiya eləmiş olur. Yəni bunu təqribən və bu xəstə yaş qrupları cavan yaş qrupu. Yəni ilk elədiyimiz məsələn Türkiyədə xəstə 24 yaşında biri olan idi. Yəni 300 metrə gəzəməyən bir yatan bürgür xəstəliyi idi. Bu doğuşdan gələn damar xəstəliklərindən birisidir. Və bu kök hücrəni tətbiq edəndən sonra kilometr 1 kilometr yarıma qədər rahat bir yürüyüş sağlar. Təbii ki burada qətiyyən siqaret içməmək lazımdır. Baxın bunu söyləmək lazımdır. Bunu başqa eləyən kök hücrəciləri işlədimlə belə həqiqi kök hücrədən sonra siqaret çəkmək qəti qadağandır. Çünki oradakı kök hücrəni proliferasiya olacaq kök hücrəni kökdən öldürmüş oluruq. Belə deyim sizə. Kökdən salmış oluruq. Kökdən salmış oluruq. Yəni həqiqətən ona görə damar xəstəliklərində və vaskulit xəstəsi olsun, diabetik pəncə olur. Məsələn, diabetik xəstə, bunu artıq bu xəstələrə bu bir alternativ, anjo alternativ bir müalicə metodudur. Niyə? Məsələn, böyrə transplantasiya olan insan, buna məsələn tutaq ki, anjioqrafiya çox böyük riskli. Böyrəyinə reaksiya ola bilər və ya məsələn diabetikdir. Ayaq pəncəsində artıq ən xırda damarları belə. Ən müsbət cəhəti odur ki, anjioqrafiyada ən xırda damarlara girənmirik. Balon eləyəmirik. Amma burada barmağın ucuna qədər ki damarlara implantasiya kök hücrəni eləyənə bilər və ağrısı sızsızdır və riski də yoxdur insana. Digər türdə məsələn kontrast verirsən şey olur, nəticə alınır-alınmaz məlum deyil. Burada bu müalicəni tətbiq etdikdən sonra ay yarım sonrası o hücrələr başlayır artıq damara. Yəni buradakı ana məqsəd nə olur? Oradakı tətbiq etdiyimiz müalicə nəticəsində neovaskulizasiya gedir. Yəni ayaqda başlayır xırda-xırda yavaş-yavaş damarlar inkişaf etmək. Və oradakı damarların kollateralların sayısı artdıqdan sonra dolayı yolla qan dövranı artırmış olur. 50% ilə 100% arasında bu rəqəmlər dəyişir. Deyək ki, orada damarlanma baş verir, artıq qanla təchiz olunduğundan o yaralar yavaş-yavaş öz-özünə sağalır. Və məqsəd də burada budur. Bəli, məqsəd budur, ana məqsəd budur. Ana məqsəd budur və istənilən insandan bəs o kök hüceyrəni almaq, tətbiq eləmək olurmu? Məsələn, insan da gəlib, tutaq ki, deyir ki, mən istəyirəm ki, kök hüceyrə alınsın məndən və tətbiq olunsun. Yəni o ona müsaitdirmi? İstənilən insanın arasında da olsa varmı? Yəni qolunda olmadı, biz hər insanda var. Hətta belə bir istək lərindən gəlirlər. Çünki ilikdən alınan dedim ki, ilikdən alınan kök hücrə inanın ki belə bir qızıl qiymətində bir şeydir. Yəni nə dərdlər ilandan ilan zəhəri kimi deyirlər. O qədər vacib əhəmiyyət daşıyır ki, insanlar gəldi amma elə insanlar vardı. Məsələn qadın xeyli xüsusilə deyirdi ki, bəs bunu üzə tətbiq edə bilmirəm. Bu kök hücrə təbii ki ən yaxşı effekt məsələn ilikdən alınan kök hücrə möcüzəvi bir gücə sahibdir. Amma buna çünki o kök hücrəni sümük ilikdən almaq xüsusi bir az bir risk olan bir prosesdir və onu alıb da üzə tətbiq eləmək ya da estetik cəhətlə tətbiq eləmək yazıq günah olur. Yəni çünki bu əhəmiyyət daşıyan damardır. Ona görə mən bu müalicə metodunu damarda tətbiq edirəm. Məsələn insanlar gəldi ki, yəni heyifdir deyirsiniz onu üzə tətbiq eləmək. Bəli, heyifdir yəni. Və belə bir şey var ki, çünki orada kök hücrənin konsentrasiyası çox yüksək olduğu üçün günəşin təsiri altında məsələn üzə deyə elədim müddətcə günəşin təsiri altında onkoloji hücrə az bir ehtimalı da ola bilər. Kanserogen maddiyə çevrilə bilər, hə? Bəli, üzə tətbiq elədim. Yəni günəşin təsiri altında.
Ona yani göre o da üzə... risklidir. Yəqin ki bunu tətbiq edən insanları başa salmırlar. Yoxsa əksər insan yəqin məncə ki... bundan imtina eləyər. Bəlkə niyə başa salmırlar? Çünki aldığı konsentrasiya kök hücrələrinin bəlkə də düşük miqdarda olduğu üçün ona görə o qədər risk təşkil eləmir yəni. Amma bu ilikdən alınma yaxşı... çox yüksək konsentrasiyada həqiqətən. Xalis kütləsi çox yüksəkdir. Demək ki bunu üzə tətbiq eləmək bir o qədər doğru olmaz. Yəni insanlar bunu bilsinlər. Bilərlər ki, məsələn, tutaq ki, ilikdən alınan daha faydalıdır. Gedərlər bir həkimin yanına, ilikdən aldırırlar, onu üzlərinə eləyərlər. Təbii ki, nəticə çox gözəl olur. Mən internetdə qabağıma çıxmışdı deyəsən, üzünə tətbiq olunan insanlar kosmetik cəhətdən. Yəni o bir iynənin toxunuşu ilə insan neçə yaş cavanlaşırmış, yəni. Bu qədər doğrudan da işləyir bu üsul, yəni kök hüceyrə cavanlaşdırır. Geçici insan... bir effekt verir. Amma keçici də. Geçici bir effekt verir. Amma məsələn təbii ki, təbii kök hücrə. Amma onu daimi kimi qələmə verirlər və çox vaxt yazırlar ki, ömürlü insan tutaq ki, 30 yaş cavanlaşdı, 20 yaş cavanlaşdı. Belə bir şey varmı? Üzə tətbiq edilən PRP texnikasıdır daha çox. Dediyim ki, PRP trombosit suspensiyası. Onun təbii ki, müstəcəl amma kök hücrə qədər deyil, ən düşük qədər. Və məsələn yağ göbəyinə alınır. Yağ göbəyinə təbii ki, dediyim kimi iliklə müqayisə. İndi mən burada başqa sahədə olan bu işi ilə yoldaşlarla belə nə tədirlər, bostana daş atmış kimi olması o özlərinin məsuliyyətidir. Mən ona məsuliyyət daşımıram. Mən ancaq damarda məsuliyyət daşıyıram. Və bunu vətəndaşlarımız, insanlarımız internetə girsələr belə maraqlansalar ki, İnsan bədənində ən yüksək konsentrasiya kök hücrənin ilikdədir. Ya bu qaçma, yəni bunu Sözüm. Mən özümdən bir fikirləşdirdim. Bu elmi cəhətdən sübut olunmuş şeydir. Plasenta və kök ilikdir. Təbii ki, plasenta alma imkanımız olmadığı üçün tək yeganə seçənək ilik qalır. İlikdir, bəli. Sümük iliyi qalır. Sümük iliyindən tutaq ki, kök hüceyrə alınıb nə vaxtsa tətbiq olunub. O məsələn insana həyatı boyu bir neçə dəfə məcbur olursa, yəni lazım olursa, hər dəfə almaq olur mu onu? Təbii ki, orada bir 6 ay müddət getməlidir. Çünki təkər orada yığılsın. Amma məsələn, ayaq nahiyəsinə tətbiq elədiyimizdə xəstə əgər özünə diqqət elərsə, dediyim kimi siqaret vərdişlərdən azad olunursa və medikal müalicəsini və həkimə vaxtına gəlmək olursa, artıq belə sizə deyim, ikinci bir ehtiyac qalmır. Və bunun başqa bir müsbət cəhətidir ki, qoldakı damar tutulma da tətbiq edilir. Məsələn, vaskulit xəstələr, qolda məsələn 36 yaşlı bir qadın xəstəmiz vardı. Onun məsələn barmaq uclarında hətta bir neçə barmaq ucu kəsilmiş olmuşdu. Vaskulit vardı. Ona tətbiq elədik, o prosesi durdurduq. Başqa bir xəstə vardı. Bir də həkim üzr istəyirəm. Diabetik məsələn yaraları insanlar başa düşürlər. Vaskuliti açaq biraz. Hansı vaskulit, əlamətlər? Vaskulit otoimmun xəstəlikdir. Revmatoloji xəstələrdə daha çox görünür. Bu otoimmun xəstəlikdir. Yəni bu bədənin öz-özünə qarşı müqavilət göstərir və damar divarlarında vaspalit intablaşma bir proses gedir. Və bu intablaşma bir prosesə şiddətli bir ağrılar verir. Necə revmatizm ağrıları. Və xəstələr məcbur olurlar aybayay steroid iynələrini vursun ki, azalsın. Bəli. Və məsələn bizim 36 yaşında məsələn bir qadın xəstəri vardı, vaskulit qolunda olan. Onun məsələn hər ay dərman vuran o inyeksiyanı vuran, steroid inyeksiyanı vuran xanım artıq o inyeksiyalardan hardasa 5-6 aydan bir vurmağa başladı. Yəni bu ən məsələn nətər deyə bilər, dırnaq arası xoşa gəlməyən bir nəticə oldu ki, ən azı o dərmandan qurtulmuş olur uzun müddətli. Amma bu məsələn xəstənin damarında problem yox idi. Amma başqa məsələn kəsilmək üzərə olan məsələn barmaq ucları olan xəstənin onda o prosesi durdurmuş olur. Yəni bu bilirsiniz insanın fiziologiyası nasıldır? Burada ona görə mən özüm başda dedim ki 50%-dən 100% arasında. Bu sizin yaşınıza, fiziologiyası və sizin nə qədər vərdişlərinizə diqqət edib etməməyinizə bağlı olan bir nəticədir. Yaxşı nəticə istəyirsə deyilənlərə əməl eləməlisiniz. Amma ən az 50%-lik bir nəticə ki bu onsuz da bunun başqa bir seçeneği yoxdur. Yəni 50%-dir belə artıq bir az bir rəqəm deyil. Baxın, yəni, çünki bu xəstələrin heç bir başqa seçeneği yoxdur. Vaskulit xəstələrin və ya diabetik pəncənin və ya bürgir xəstələrin bunlar ancaq yazıq ancaq medikalla ağrılarını azaltmış olurlar. Bunlar onsuz da başqa bir seçeneği yoxdur. Həm də bir toxunuşla möcüzəvi bir əgər işlər görürsə. Ancaq əlimizdə tək silah var. Bəli. Sözsüz odur, yəni insanlar buna diqqət eləməlidirlər və deyək ki, kök hüceyrə tətbiq olunan insanlar var o və kök hüceyrə həmin insanda fərdi olaraq yığılması, deyək ki, fərqi varmı? Yəni nə mənada söyləyirəm? Bir insanda daha çox, bir insanda daha az. Bəli, bəli. Elədir, yəni fərdidir o da. Bəli, bəli. O sümükdəki konsentrasiya bağlıdır. Aha. Yəni insan var məsələn, hardasa 50-60
mililitre gelmiş olur. Hı hı. İnsan var 20-30 mililitre. Tabii ki biz bunu ne kadar bol miktarda sümüğüyle alabilirsek, hı hı, o kadar geniş bir sahaya terbiye gelebilir. Bu, ama bu tamamen fizyolojik. Çünkü, hı hı, o sümüğe punkte elemeden, hı hı, ben senin 50-60 mililitre mi alacağım yoksa 20 mililitre mi alacağım demek olmaz, düzgün olmaz. Çünkü o sümüğün özündeki konsantrasyon, o da sözsüz. Onu da kimse diyemez oraya gelince. Yani aldatmış olarak gel diyerse. Tabii orada çünkü yani, regem diyemme sef olur yani, o doğru, hı hı, olmaz yani. Deyək, xəstəliyə görə o seçilir əlbəttə ki, təxmini nə qədər bizə lazım olur kök hüceyrə tətbiq eləmək üçün? 60 millimi lazım olur, 20 millimi lazım olur, yoxsa bölgəyə baxaraq siz onu? Rahat bir işləməm, yəni istədiyim, aha, bir bölgəyə rahat işləməm üçün 50-60 mililitre bəs eləyir. Yani. Bəs eləyir. Aha. Çünki onu konsentrə edəcək, sonra onun da, aha, xalis kütləsini oradan ayırırıq. 50-60 mililitre bəs eləyir. Bəs eləyir. Çünki daha çox dalanmırıq, onun bir miqdarı da var. Yani dedim ki istediğimiz kadar Allah tutaq 200-300 mililitre almak imkanı yok. Bu xəstənin artık deyək ki fiziyoloji olarak, bəli, fiziyolojik olarak oradaki sümük inkişafına biraz ziyan, yani ləngidir, orada her şeyin, deyir, her şeyin dadında bir bırakmak, sonuna bir organizmada nəsə saxlamaq lazımdır, bəli, ki inkişafını tamamlayabilsin. Bəli, inkişaf tamamlansın. Həkim, tutaq ki biz tutaq ki ayaqdan götürürsüz sümüyiliyini və orada siz istediğiniz kadar yoxdur, 30 milli alabildiniz. Yani diğer ayaqdan mı götürürsünüz, başka nahiyelere mi bakırsınız, yoxsa onu tətbiq edirsiniz, bir de 6 ay gözlüyorsunuz ki, bir de 30 milli nə diğer nahiyeyi elirik, diğer nahiyeden bir neçtən burada seçenek verir, ya diğer nahiyeyi elirik, ya da məsələn, indi adətən, belə deyim, bacaqda boydan boya məsələn nadir olur. Yani daha çox diabet xəstələri ve vaskul xəstələri diz səviyyəsi ve aşağıdaki ayaq pəncəsinə kadar olan segmentdə problem. Ve qolda məsələn, dirsekten parmak ucuna kadar. Ona göre o segment için 90% hastalarda miktarı yani bəs olmuş olur. Bəs yani. Olur. Yani. Ehtiyac yani daha kalmır. Çok var. İndiyə kadar hele bir ehtiyac olmuyor. Yani ki deyim ki o ehtiyac az aldık. Yani tabii ki 20-30 mililitre aldığımız oldu. Ama onda biz ne eləmiş olur? Mesela tutaq ki çok miktar alanda daha çok bolu hücreleri yayırıq. Çok az miktar alanda biraz daha az miktarda yaymış olur. Ama yani bu insanın artık xüsusiyyətidir. Sümükten gelen bu kadar miktar gelir. Onun daha çok yani sümükten alma, yani iliğin alıp da parçalama imkanımız yoktu. Yani. Sözsüz yani ne kadar varsa, bəli, yani onun özünün bir o kadar konsentrasiyası var ve o kadar almak mümkündür. Artık ondan artık almak olmur. Ve insanda da eğer azdırsa bu, yəqin ki o müəyyən hissiyə tətbiq olunur ve ihtiyaç olarsa növbəti prosedurlarda icra olunur. Ve bu proseduru bir insana bir neçə dəfə tətbiq eləmək bəs, o siz dediniz ki, tutaq ki, üzə tətbiq olunan zaman orada onkoloji xəstəlik yarana bilər. Bəs bunu bir neçə dəfə tətbiq eləmək tutaq ki damarlara və yaxud da digər nahiyələrə, o da onkoloji olaraq nəsə yox onkoloji daşımır. Çünki bunu qol və ya bacaq damarlarına tətbiq eləyirsən. Yəni bunu təbii ki bədənin başqa yerində günəş görmədiyinə görə, hə, bəli, bəli, yəni çox şey olmur. 6 ay ara müddətlə elə bilərik, çünki orada konsentrasiyasının təkrar yığılması üçün təxminən 6 ay. Yəni məsələn deyək ki bacağını elədik, amma bu insanın qolunda da problem var. Bəli, eyni anda mən xəstəmiz oldu. Həm qoluna tətbiq elədik, 6 ay keçdi, təkrar qoluna tətbiq eləmiş oldu. Təxminən 6 ay bir müddət keçməsi lazım. Hı-hı. Yəni xəstə özü istəsə bilə ki, mən gəlin bir həftə sonra bir də qolum elin. Yox, hı-hı, onun bir müddəti var. Oradakı o təkər iliyin içində o konsentrasiya yığılmalıdır ki, bəli, lazım olan kitlədə olsun ki, biz onu təkər qoluna da tətbiq eləyə bilək. Sözsüz. Həkim, təbii ki, bu möcüzəvi dönüşlər yaradır insanlarda, amma insanlar da başa düşməlidir ki, xüsusi müddət də lazımdır bizə. Bəli, bəli. Təbii ki, onu tətbiq eləyən kimi bizim yaramız sağaldı və yaxud da damarlarda proses həyata keçdi, bitdi deyil. Yəqin ki, onun işləməsi üçün müəyyən bir müddət təxminən ay yarım geçmesi lazım. Ay yarım. Ay yarımı artık biz yavaş yavaş o hücreler başlar yavaş yavaş damarlara dönüşmeye. İnsanlar ne kadar mücize olsun o dəqiqə. Sözsüz ki o dəqiqə olan şey değil. Ne kadar müddət tam biz bərpanı götürə bilərik? Yani ay yarımdan sonra başlayar bu hücrelerin dönüşmesi. Hələ ay yarımdan sonra başlanma dövrü. Onun bəli, işleme dövrü başlayır. Təxminən artık 6 aya kadar devam edilir. 6 aya kadar, 6. aya kadar o proseslerin çoxusu tamamlanmış olur. Bu təbii ki dediğim kimi sizin yaş qrupunuza bağlıdır. Sözsüz fərdi artıq fərdi. Əgər metabolizmamıza bağlıdır. Bəli. Məsələn cavan yaşda təbii ki məsələn 20-30 yaşında tətbiq elədiyimizdə 70 yaşındakı elən insan arasında təbii ki fərq olacaq. Bəli, əlbəttə. Yəni bunu insanlar da dərk eləsin. Özlərini məsələn gələndə 20-30 yaşındakı yəni öz vəziyyətini yəni özlərini gələndə deyir ki biz istəyirik o dəqiqə qurtulaq. Yəni bu nə qədər də bir möcüzəvi müalicə metodu olsa da səbir istəyən bir şeydir. Yəni bunu insanlara deyir. Yəni hər kəs belə bir kəşki əlimizdə sehirli bücüb olsa, toxunan kimi yaxşılaşsa, təbii ki biz də onu istəyirik. Yəni ən yaxşı nəticə məqamında alsın. Amma amma əlbəttə olmur. Hər şeyin bir çünki bu baxın bunu
hələ ki bu yayğınlanmış bir müalicə metodudur və tibdə belə bunun məsələn adı demək olar ki damarda adı elə az rastlanan bir müalicə metodudur. Ona görə bunun təbii ki bir oturma hələ mərhələsi var. Sözsüz. İnsanlar bunu dərk eləsin, amma bu xəstə qruplarında başqa bir seçenek yoxdur. Yəni yoxdur. Vaskulit xəstəsi olsun və diabetik pəncə olsun, açıq-açıq xəstə deyir ki, ya ortada bu var, ya da başqa bir seçenek yoxdur. Artıq medikalla nə qədər nəticə alarsan o ayrı bir şeydir, amma tək yeganə olan metod bu olur. Məsələn, bəzi vəziyyətlərə görə. Ona görə xəstəni seçmə şansı da yoxdur. Ona görə xəstənin burada da bəzi məqamda çox belə ehtiras və ya məsələn çox belə kapriz eləməmək daha özü üçün xeyirə. Çünki çox böyük xəyallara qapılırsa, sonra xəyal qırxılmaz. Ona görə real bir vəziyyətdə, yəni düşüncəli bir şəkildə yanaşsın ki, ona görə də istədiyimiz nəticə alaq. Təbii ki, burada həkimlə də çox şey asılıdır. Çünki bəzən biz deyirik ki, o kök hüceyrə barədə o qədər yüksək fikirlər səsləndirirlər ki, insanlar onun haqqında çox deyək ki, fantastik dərəcədə düşünürlər. Təbii ki, nə olursa, nə bacarılırsa, həkim nəyi görəcəksə gələcəkdə və insan da onu nəyi müşahidə eləyəcəksə onu ona çatdırmalıdır həkim. Yəni ki, %100 bilsin ki, mən bu qədərinə nail ola biləcəm. Bəli, yəni çox da belə reallığı qəbul eləsin. Amma əlbəttə ki, o əsas məsələ odur ki, vaxtında müraciət eləsə və əgər həkim ona %100 garanti versə ki, bax sənin xəstəliyində bu %100 effekt verəcək, onda lap yaxşı. Bu da artıq xəstəliyin dərəcəsindən ağırlaşmasından və o kök hüceyrənin nə qədər toplanmasından asılıdır. Yəni o da fərdi olaraq insandan asılıdır. Bəli. Burada həkimi də qınaya bilmərik. Yəqin ki, ümumiyyətlə tibdə bunu insanlar yəni bu bəlkə də dünyanın heç birində yoxdur ki, yəni tibdə nə hansısa bir prosedura eləyirsiniz, istərsiniz məsələn nətər deyim, əl barmağına dırnaq çəksəniz belə bir xəstənin müalicəsində rəqəm vermək, yəni rəqəm dedim yaxşılaşma, şifa, şəfa almaq rəqəmi, yəni xəstələr deyir ki 100% garanti. Mən də deyirəm ki bu insan bədəni. İnsan bədəninə qətiyyən müalicə eləcəm nəticə, nəticə kitablarda yazılan teoriyanı deyə bilir. Məsələn, deyirik ki, tutaq ki, bu balon eləsək, bu qədər müsbət cəhət alacaq. Əlbəttə. Və yaxud da deyə bilərsiniz, 90% hallarda bu xəstəlik tam sağalır deyə bilərsiniz. Amma xəstələrin, insanlarımızın 100% nəticə deməsi böyük bir xatadır. Və burada deyən, mən özüm də deyirəm ki, deyən həkimə də, orada da onun bir səhvi olur həkim tərəfi və bunu tələbdə olan xəstədən də səhv bir tələbdir. Çünki burada mənə 100% garanti verməkdən bu çünki bir əşyədir, bu bədən bir orqanizmadır. Bunu təbii ki, bir tək yaradan bilir ki, bunun nə xüsusudur. Ona görə qətiyyən və hələ bir tələbdə olan xəstə deyirəm ki, heç mənim artıq bundan sonra ünsiyyətdə olma. Çünki o etik deyil, bir kere həkimə uyğun deyil və qətiyyən tələbdə bulunmasın. Orada həm xəstənin xətası olur və ona elə bir cavabına verən bir həkimin də bir növ xətası olur ki, 100% garanti heç bir şeydə, insan bədənində heç bir şey 100% garanti verilmir. Heç kəs heç nədən sığortalanmayıb. Və bunu heç bir yerdə tələb edilmir, bilirsinizmi? Bu bizə cəmiyyətimizdə belə negatif. Bunun heç bir yerdə dünyada tələb olunan bir rəqəm deyil. Sözsüz elə. Və səhvdir, bu səhv bir yanaşmadır. Bəli, əlbəttə belədir. Yəni insanlar bilməlidirlər ki, %100 heç nə yoxdur və bu gün biz yeri gələndə deyir, xəşil də diş sındırır, yumşaq olmağına rəğmən. Ona görə də belə şeyləri bilmək lazımdır. Yəni heç kim deyə bilməz ki, bax bu xəstəlik %100 sağalacaq və yaxud da sənin orqanizmin ona necə reaksiya verəcək. Çünki fərdidir, insanlar bilmək olmaz və insanlar bəzən necə müqayisə edirlər? Bir insan tutaq ki, hansısa prosedur keçir və yaxud da hansısa əməliyyat olunur, o tez toparlanır, elə bilir ki, o insan da o şeyi eləyib eyni nəticəni əldə eləyəcək. Amma belə bir şey yoxdur. Ola bilər ki, da ondan da tez sağala bilərsən. Reabilitasiya müddətini daha bəli və yaxud da ondan keç sağala keç sağala bilərsən və yaxud da heç effekt almaya bilərsən. Ona görə də bu şeyləri nəzərə alıb insanlar bilməlidir ki, fərdi olaraq yanaşmalıdırlar xəstəliklərə və həkim seçimində düzgün seçim eləməlidirlər. Bu bir statistikadır, yəni hər bir xəstənin statistikası var. Məsələn, tutaq ki, 90% yaxşılaşır, məsələn deyirəm, məqam olur. 10%, amma bu da bir insan psixologiyasının xüsusiyyətidir ki, hər kəs özünü o 90%-in içində görmək istəyir. Kimsə özünü 10%-in içində, amma bu bir statistikadır. Yəni bunu dünyanın ən yaxşı mərkəzində eləsən, dünyanın ən yaxşı həkimləri eləsən, məsələn, ürək əməliyyatı ortalama, yəni standart bir insan üçün deyirəm, 3-4% riski var. Bu ölüm riski dahildir və ya başqa kamp. Amma hər kəs özünü, başına gəldisə, kimsə özünü 3-4% riski də görmür. Hamı özünü 97%-in içində görmür. Təbii ki, həkim də istər 97% amma
Bu bir nə qədər də qaçsanız bu 3% sizi yaxalayır. Dünyanın ən yaxşı mərkəzində olsa yaxşı həkimini. Əlbəttə bəzən başına gələnlər deyir ki, tutaq ki, nə oldu? Bu hamı rahat çıxdı əməliyyatdan, hamı da ya uğurlu oldu. Mənə mi qalmışdı ki, mən belə olum? Amma o 3% kimisə yaxalayır yəni. Ona ki təəssüflər olsun ki, bundan qaçmaq mümkün deyil. Və ümumiyyətlə İstənilən işi görəndə insanlar başa düşməlidir ki, uğursuzluq da var onun arasında. Bəli. O nəticənin arasında uğursuzluqla da nəticələnə bilər. Qismət deyilən şeydir. Bu əməliyyat, təkcə əməliyyatda deyil. Hansısa bir işə gedirsən, bilirsən ki, sən artıq bu işi bilirsən, 100% sən bu işi görəcəksən, amma orada 1% uğursuzluq varsa, o gəlib səni yaxalaya bilər. Yəni, ondan qaça bilmərik. Bu taledir, qismətdir, nə bilim. Bəli. Bizim... Çünki heç bir həkim təbii ki, bilərək, istəməz ki, xəstəsinə bir şey olsun. Yəni, mən bunu hər zaman deyirəm. Dünyanın belə nətərdə bu işi görən, məsələn, bu ixtisasın ən pis müxtəssisi olan belə xəstəsinə bir ziyan gəlməsini istəməz. Bilə-bilə bunu ziyan verir istəməz. Çünki onun həkimli adına xələl gələr. Bəli, yəni bu, amma olan bir fəsad varsa, burada bilmək lazımdır ki, bu bir reallıqdır, bu qismətdir, bəxtdir. Yəni, təbii ki, onun da özünə bağlı səbəblər olur, amma bu alın yazısıdır. Bu, mütləq bir səbəb nə olur? Ya deyək ki, tutaq ki, həkimdən qaynaqlı olur, ya da məsələn, ən adi, məsələn, dərman belə reaksiya verə bilir. Yəni, məsələn, nə deyim, ən sadə bir şey. Aspirin dediyimiz dərman bunu artıq milyonlarca insan üçün, yəni 100 nəfərə qandırılıcı dərmandır. Bunu 100 nəfərə biz verərik, 97 insanda bir problem olmaz, amma 2 nəfərdə ya 1 nəfərdə mədə qanaması, beyin qanaması yaşana bilir və bu da letal bir nəticələrə gətirə bilir. Amma bunu həkim harda bilsin ki, bunu mən məsələn bu dərmanı verəndə buna mədə qanaması və ya ağciyər, beyin qanaması keçirdə bilər. Bilənmir təbii ki. İnsan heç özü də bilir ki, yəni özündə nə problem var. Təbii ki, ona görə yəni bilsə, məlumatlandırsa həkimi, məsələn, anamnez toplayan zaman ki, məndə bu xəstəlik var, bax, həkim daha diqqətli olaq, o zaman təbii ki, belə problemlər olmaz. Son olaraq, bizi izləyən tamaşaçılara nə demək istəyərsiniz buradan? Son olaraq, damar, necə deyirlər, şəkər artıq deyirlər ki, xəstəlik deyil, yaşam tərzidir. Bəli. Damar da bir növü bir xəstəlik deyil, yaşam tərzidir. Yəni, insanlar özünə diqqət etdiyi mücədə damarları uzun ömürlü sağlam qalacaq. Bəli. Ona görə sağlıqlı yaşın, özünüzə diqqət edin, damarlar da sağlam olsun. Bəli. Tək bunu demək istərdim. Təşəkkür edirik. Sağ olun, təbii ki, sağlamlıq önəmlidir. Biz də sizə sağlamlıq arzulayırıq. Çox sağ olun. Çünki həkimlərdə sağlamlıq daha önəmlidir. Onlar sağlam olmasa, gələcəkdə insanlara sağlamlıq bəxş eləyə bilməzlər öz növbələrində əlbəttə ki. Ona görə sizə sağlamlıq arzulayırıq. Təşəkkür edirəm. Bizi izləyənlərə sağlamlıq arzulayırıq və istəyirik ki, sağlam şəkildə bizə ancaq maariflənmək üçün baxsınlar, bizi izləsinlər. Xəstəlik üçün yox, amma xəstəlikdən məlumatlı olmaq və profilaktik olaraq özünü yoxlatmaq bütün xəstəliklərdə vacibdir və bilin ki, ilkin mərhələdə bütün xəstəlikləri aşkara çıxardıqda tez bir zamanda sağalma, 100% sağalma müşahidə olunur. Ona görə heç nəyə gecikməyə, bizim də vaxtımızı gecikmədən izləyin. Çünki hər zaman biz çalışırıq ki, doğru mütəxəssisləri göstərək. Seçim artıq insanların özündədir. Təbii ki. Onlardan elə insan var ki, hətta ona yaxşı mütəxəssis deyən zaman da inandırmaq çətin olur həmin insanları. Bəli. Yəni insan özü görməlidir, analiz eləməlidir və özü seçməlidir. Bir daha təşəkkürlər. Mən çox sağ olun. Sağ olun verdiniz, çağırdınız. Çox sağ olun. Və tamaşaçılara da təşəkkür edirəm.